80 yaşlı Zəngilan sakini Xuduş İskəndərovun torpaq həsrəti bitib. Onun üçün 29 oktyabr artıq Zəngilanın işğal tarixi deyil, zəfər tarixidir. Çünki Şanlı Azərbaycan ordusu bu il oktyabrın 20-sində Zəngilan şəhərini işğaldan azad edib. Sevincinin həddi hüdudu olmayan Xuduş dayı ilk dəfə bu günü fərqli yaşayır. Yaşasın Azərbaycan! Yaşasın Ali Başkomandan! Qarabağ! Azərbaycan! Həqiqətən, bugünkü gündə biz həmişə şəhidlər xiyabana gedirdik və o işğal gününü qeyd edirdik. Orada şəhidləri yad edirdik, onların üzərinə güllər qoyurduq. Çox şükür Allaha ki, bugün onu yox. İndi artıq sevinçlər ürəyimizdə yaşadırıq. Bu sevinçli günlərdə, hamı sevinir ki, tez çalışsın, nə isə özünü Zənginana çatsın. Allah təala Möhtərəm Prezidentimizə, Ali Başkomandana möhkəm can sağlığı versin. Allah onu qorusun. Bu missiyanı ki, o üzərinə götürüb və axıra qədər çatdırmaq əzminədir. Min şükür Allaha. Məcburi köçkün düşən ilk gündən 6 dəfə müxtəlif yerlərdə məskunlaşan İskəndərovlar ailəsi 16 ildir Bakının Binəqədi rayonunda yaşayırlar. Əslən Zəngilan rayonunun Keçikli kəndindən olan Xuduş İskəndərovun ata-baba kəndi də düşmən tapdağından azad edilib. İndi onun bir arzusu var, bu torpaqlara qovuşmaq. İnanın vicdanım haqqı. Cəbrayıldan Zəngilana keçən sərhəd var. Mən orada torpağı öpməliyəm. Çünki qızım, hər yer gözəldir. Azərbaycanın hər yer gözəldir. Azərbaycanın demək olar ki, üstü təbiət muzeydi. Altı isə tükənməz xəzinədir. Möhtərəm Prezidentimiz necə də ki, Cocuq Mərcanını özür abadlaşdırmaq üçün şərait yaratdı. Bu abadlaşdırma bütün işğal olunmuş, işğaldan azad olan kəndlərdə, rayonlarda hamısında olacaq. Buna şək şübhə yoxdur. Və bu, hamma səbirsizlə gözləyir ki, bu tez başa çatsın. Həm söhbətim uzun illər Bəsizçay Dövlət Təbiət Qoruğunun direktoru işləyib. Ona görə Zəngilanın bütün təbii sərvətlərinə yaxşı bələddir. Deyir ki, doğma torpaqların yenidən çiçəklənməsi üçün bu yaşda da əlindən gələni etməyə hazırdır. Xatırladaq ki, Kiçik Qafqaz Dağ silsiləsinin cənub şərqində, Araz çayının sol sahilində yerləşən Zəngilan rayonu qərbdə və şimal qərbdə Ermənistanla, cənubda və cənub şərqdə İranla həmsərhəddir. Rayonda sənaye əhəmiyyətli ehtiyatları 6,5 ton qızıl və 3000 ton mis təşkil edən vejnəli qızıl yatağı, 129 milyon ton olan Zəngilan əhəngdaşı ehtiyatları yararlı Zəngilan gil və ehtiyatları ilə zəngin olub. Rayonda 107 hektar sahəsi olan Bəsizçay Dövlət Təbiət Qoruğu, 2000 hektar sahəsi olan Araz boyu yasaqlıq, 4 təbiət abidəsi, 10 min hektar xüsusi mühafizə olunan Araz palıdı meşəsi var. Ermənistan Silahlı Qüvvələri rayonu 1993-cü il oktyabrın 29-unda işğal etmişdi. Nailə Həsənova, Rüfət Ələkbərov, CBC.